Azərbaycan mediasında Ermənistana qarşı təhdidlər qəbul edilməzdir. Sərhədlərin delimitasiyası üzrə həqiqi danışıqlara ehtiyac var və bütün ərazi mübahisələri sülh yolu ilə razılaşdırılmış prosesin bir hissəsi kimi həll edilməlidir, deyir. Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toivo Klar öz X sosial şəbəkəsindəki hesabında ya bilərəkdən ya da gün ərzində Ermənistan mətbuatında Azərbaycana qarşı kin və nifrət dolu müharibəyə təşviq edən xəbərlərdən bixəbər şəkildə. Deyək ki, cənab Klar bütün bunlardan xəbərsizdir. Ən azından qərəzli fikirlərini sosial platformaya daşımadan öncə kiçik bir araşdırma edə bilərdi axı. Təkcə Ermənistan müxalifətinə, yəni müharibə cinayətkarlarına xidmət edən media resursları deyil, eyni zamanda Ermənistan hakimiyyətinin nəzarətində altında olan media resursları da Azərbaycana qarşı gündəlik olaraq davamlı şəkildə kin, küdurət püskürürlər. Yalan və böhtan xarakterli informasiyalar, mənbələrin göstərilməməsi, hansısa nağıllara və əfsanələrə söykənərək mifik Ermənistan həqiqətləri haqqında söz açmaq erməni mediasının xas olan xüsusiyyətdir. Cənab Kların dediyinin əksinə Azərbaycan mediasında təhdidlər deyil, qarşı tərəfə cavab xarakterli məlumatlar yayımlanır. Yeri gəlmişkən Avropa İttifaqı rəsmisinə cavab da gecikməyib. Xarici İşlər Nazirliyinin sözçüsü Ayxan Hacızadədən istat. Cənab Klar qərəzli münasibətindən qurtula bilmir və yalnız Azərbaycan kəndlərinin qaytarılması ilə bağlı qanuni diskursu şər kimi görür. Ermənistan mətbuatında qanunsuz işğalın davam etdirilməsi üçün mübarizə çağırışlarına isə tamamilə məhəl qoymur. O ki, qaldı sərhədlərin delimitasiyası üzrə həqiqi danışıqları əslində bu konkret formada aparılan bir prosesdir. Həqiqi olmayan danışıqların necə aparıldığını isə yəqin ki, cənab Klar özü bilir. Azərbaycanın bu mövzuda rəsmi mövqeyinə gəlincə, sözü gedən kəndlər ərazi mübahisəsi məsələsi deyil. Bunu Ermənistanın baş naziri də etiraf edir. Mən indi ayağa qalxıb zalı tərk edib, heç nə ilə razılaşmadığımızı deyə bilərəm. Lakin bu o deməkdir ki, həftənin sonunda müharibə olacaq. Müharibə baş versə, nə ilə nəticələnəcəyini də bilirəm. Sonra biz Respublika meydanında qarşılaşanda siz mənə deyəcəksiniz ki, yaxşı, deyək ki, biz sadə kəndlilərik, məlumatımız yox idi. Amma siz axı hər şey bilirdiniz. Nərmin Kərim, Novruz Kazımov, ASTV Xəbər.